51-ci sualda choose the correct tense form düzgün e, zaman formasını seçin. My brother to Istanbul 2 years ago. 2 years ago keçmiş zamanın göstəricisidir, yəni 2 il əvvəl deməkdir. Deməli, onda felimiz keçmiş zamanda olacaq. Travel indiki zamandadır. Travelling indiki e, deməli amizer was və yanda başqa bir amü bu bir fel ilə işlənməlidir. Təksa işlənibsə səhvdir. Travels indiki zamandadır, bu da səhvdir. Amma traveled keçmiş zamandır. Deməli, düzgün cavabımız olacaq D variantı. 52-ci sualda choose the correct tense form. Burada da düzgün zaman formasını seçin deyilir. We didn't tennis in the yard yesterday. Dılan dediñəcə keçmiş zamandadır və bizdə köməkçi felimiz didn't var. Və didn't olan cümlələrdə feilimiz hər zaman birinci formada olmalıdır. Played, plays, playing olmaz. Didn't-dan sonra feilimiz hər zaman birinci formadadır. Yəni öz olduğu kimi, tusuz məsdar formasında olmalıdır. Yəni düzgün cavabımız A variantıdır. 53-cü sualda Choose the correct variant, düzgün variantı seçin. Did you see my glasses? Mənim eynəklərimi gördünmü? Did ilə sual verdiyinə görə biz cavablarda did olan cavablara baxırıq. Yes I do olmaz, no you don't olmaz. Deməli we did və ya həm də I ikisinə baxırıq. Deməli sən <coughs> və ya həm də mən, deməli sən mənim eynəklərimi gördünmü? No with deyilir deyil, isə bunu no-dan sonra bunu did-nç deməlik. No we did olmaz, bu səhvdir nə olacaq? C variantı yes i did. 54-cü sualda make up a sentence, eee cümlə qurum. Deməli, deməli cümləmiz mübtəda ilə başlayır. Fred ilə bir cümlə quraq. Fred. Sonra mübtədanın sonra xəbər gəlməlidir. played it, oynadı. Nə oynadı? A computer game, a computer game. Nə vaxt? Bu, sonra last week. Deməli last week. Deməli qoyuq rəqəmlər yenə Fred 3dür, Plate 5, 35, sonra Computer Game 2, Last 4, Week isə 1. 35241, yəni düzgün cavabımız D variantıdır. 55-ci sualda choose the correct variant, düzgün variantı seçin. Your books are than mine. Than müqayisə dərəcəsinin bir göstəricisi olan bir sözdür, bağlayıcıdır və müqayisə dərəcəsində er və ya həm more ilə düzələcək digər cavabları funny adididir, funniest üstünlüyü çıxır. Qalır A C. və C. Mor və R bir yerdə heç vaxt işlənmaz. Mordan sonra çox əcəli söz olmalıdı. Burada olacaq fonier, yəni A variantı. 56-cı sualda choose the correct past simple forms of the verb. Deməli, keçmiş sadə zaman <coughs> formalı feilləri seçməliyik. Fit, fed. Bəli, fit feilin məsələmək, yedirtməkdir. Bunun keçmişi feddir. Bu düzdür. B variantı buy feilinin keçmişi buyid yox, bought olmalıdır. E, C variantında want felin keçmişi wanted olmalıdır. Səhvdir bu. Right felinin də keçmişi olacaq wrote. O zaman düzgün variantımız A-dır. 57-ci sualda choose the irregular verb, yəni qaydasız feilləri seçin. Qaydasız feillərə baxacağıq. Qaydalı feillərin sonuna ed artırırıq. Listen nədir? Listened. Deməli bu qaydalıdır. Clean, cleaned. Talk, talked. Heç isə bu teach felinin keçmişi olacaq told. Yəni qaydasız felimiz deməli teach felidir. Yəni C variantı. 58-ci sualda choose the correct conjunction, düzgün bağlayıcını seçin. The weather is sunny hot today. Sunny günəşlidir, hot da yenə istidir. Günəşli və isti bir-birinə zidd bir şey deyil. Ona görə də bunun e, həm cins bir şey olmalıdır. Bir-bir qoyaq yerinə hava günəşlidir, çünki isti olmaz. Hava günəşli e, amma isti. Hava günəşli və ya isti eyni şeydə olmaz. Hava günəşli və istidir. Eyni bir şey olmalı idi ki, bu həmzis olsun və həmzis e, feillər, isimlər, e, cümlə üzvləri ilə adətən and iş bağlayıcısı iş işlənir. Hava günəşli və istidir. 59-cu sualda choose correct regular verb-ü, yəni şey sizin qaydalı feili seçin. Sleep felinin keçmişi olacaq slept. Bu qaydasızdır see felində keçmiş çölc svam bu da qaydasızdır amma prepare qaydasız prepared, prepared visitin cisə visited demə düşən variantımız c variantı. Üçüncü sualda choose the correct variant düzgün variant seçin. Jim and I were watching a horror movie and we were demə Jim və mən filma baxırdıq, qorxu filminə baxırdıq da bizə nə oldu? Qorxu filmlə baxdıqmız üçün nə olaraq? excited həyəcanlanmaq, sevmək mənasında həyəcanla olmaq bu deyil. proud fəxr etmək, surprised azplanmay. Amə frightened isə qorxmaq. Yəni bir qorxu fikirlə baxırıqsa, deməli biz qorxuruq, qorxuruq olacaq B variantı. Yəni. 61-ci sualda match the halves tərəfləri birləşdirin. To grow, demə grow up, böyümək harda? In the village, kənddə böyümək ola bilər. Become friends, dostlarlalaşmaq, dost olmaq. Get and a award, mükafat almaq. Yəni 1B, 2A və 3C, yəni düzgün cavabımız A variantı. Yəni. 60. ci sualda choose the correct tense form. Düzgün zaman formasını seçin deyir. Did uh, he, the students come back? Uh, they back um, with a man five minutes later. Did ne sual verilir? cümlemiz keçmiş zamanda olur. Keçmiş zaman olunca come indidir. Comes yine indiş zaman. Is indiş zaman. Amma came isə keçmiş zamanda. Yani düzgün zamanı C variantı. 63-cü sualda düzgün variantı seçin. Uh, William feels uh, because his grades are high. High self-esteem etməkdə qreiddə qiymət. Yəni o hiss edir, necə hiss edir? Çünki onun ə, qiymətləri yüksəkdir. Qiyməti yüksək olan adam necə hiss edir? Sad, qəmgin hiss etməz. Angry, əsəbi hiss etməz. Confused, çaşğın olmaq, yəni başı qarışmaq, amma proud, fəxr etmə. Yəni onun demə, yüksək qiymətləri yüksək olduğu üçün o fəxr edir. Yəni qürur hissi keçirir. 64-cü sualda match the words with the definitions, yəni sözlərin izahları ilə uyğunlaşdırın poem. Deməli poem şeirdir. Deməli şeirə nə ola bilər? A piece of creative writing in verse, yəni misralarla yazılan bir kreativ bir yazı növü. A novel deməli bu roman deməkdir. Deməli nağıl nə olacaq? A story in prose, historical, romantic, yəni tarixi və romantik mövzuda olan bir əsər, yəni bu olacaq roman. A fairy tale isə sehirli nağıllardır. Budadakı story about magic, fairies for children, yəni uşaqlar üçün sehirli nağılları deyilir, ferit deyil. O zaman b c 2 b 3 a olan cavabımız b variantıdır. 65-ci sualda choose the correct tense form, düzgün zaman formasını seçin. Julia her homework yesterday evening. Burada keçmiş zaman göstəricisi görürük. Keç demə keçmiş zaman olunacaq. Do və does indiki zamanda, doing yanında amizər vəzvur bir fel olmalıdı, amma did isə sadə keçmiş zamanda olan bir feldir. Deməli cavabımız d variantı. 66-cı sualımız mətna aiddir. What does um, Daisy like best? Daisy ən çox nəyi sevir? Demə bu oyuncaqları sevir, kitabları sevir, ə, amma deməli ən çox nəyi sevir? Ən çox deməli kitabları və komiks, yəni ki, ə, şəkilli jurnalları sevir. Şəkilli jurnallar, komiks burada hansında var? Deməli B variantındadır. 67-ci sualda Daisy loves stories about on the Deməli, heçərlər sevir, necə heçələri? Baxırıq, I love stories about men on the moon. Deməli, e, ayda olan insanlar haqqında olan e, əsərlər sevir və men on the moon olan bir dənə variantımız D-dir. 68-ci sualda what was at the top of the mountain? Dağın təpəsində nə var idi? Baxırıq, indi story boy climbed a mountain. Aha, at the top, aha, zirvəsində nə imiş? There was a lot of snow. Snow hansında var? Snow A variantında var. There was a lot of snow. Deməli düzgün cavabımız A variantıdır. 69-da Why did the boy sit down on a rock? Bu cümləni axtarılıq cümlə demə mətnimizdən. He sat, sat down on a rock, aha. Nə üçün to have a drink and to look up all the stars? Yəni nə üçün oturdu ki, içsin bir çay içsin, nəsə bir şey içsin və ulduzlara baxsın. Deməli, çay içmə yoxdur, ulduzlara baxmaq sözü var. Burda C de variant. Deməli, düzgün cavabımız C-dir. 70-ci sualda The boy ran to his village because. Deməli, oğlan e, kəndə qaçdı, çünki. Niyə kəndə qaçdı? Baxırıq. Sa, e, deməli, burada deyir ki, ha, he ran home to his village. He, deməli, evin çattakı evinə qaçdı, çünki he was very afraid. O çox qorxmuşdu. Qorxmuş təansında var afraid olan cümlə, yəni B variantıdır.